Türk ağsaqqalları arasında əlaqələrin inkişafı ictimai birliyi Taybin mərkəzi ofisində Qardaş Türkiyədə baş verən təbii fəlakətdə həyatını itirən insanlarla bağlı Kədəriniz kədərimizi Türkiyə adlı anım mərasimi keçirilib. Əvvəlcə həlak olanların ruhu bir dəqiqəlik sükutla yad edilib. Tədbir iştirakçıları çıxışlarında Türkiyədə baş verən fəlakətlə bağlı matəmin təkcə qardaş deyil, ümumi Türk dünyasının matəmi olduğunu bildiriblər. Vurğulanıb ki, qanı bir, canı bir qardaşlarımızın başına gələn müsibət hamımızın ürəyini qanadıb. Hər bir azərbaycanlı gücü çatan qədər yardım etməyə çalışır. Tədbirdə qeyd olunub ki, qardaş ölkəyə ilk yardım edən Azərbaycan olub. Bildirilib ki, Azərbaycan prezidenti cənab İlham Əliyev Türkiyəyə yardım üçün müvafiq qurumlara göstəriş verib. Fövqəladə Hallar Nazirliyinin xilasediciləri təcili olaraq Türkiyəyə yola düşüblər və hazırda 725 nəfərlik heyət xilas etmə əməliyyatlarında iştirak edir. Dövlət başçısının tövsiyələrinə və xalqımızın təşəbbüsünə qoşularaq Tayib də yardım kampaniyasına start verib. Zəlzələ baş verən əraziyə külli miqdarda geyim, ərzaq göndərilir. Anın mərasimində Tayibin idarə heyətinin üzvləri, Qadınlar Şurası, Gənclər Təşkilatı, İctimaiyyət nümayəndələri iştirak edib. Zərintac Mayıs qızı Heydər Həsənli, Missiya TV.